Biz niyə beləyik? Bir günləri indi mağazaya gedirəm və biraz büdcə götürüb, pul götürüb köynək almağa. Durdum, getdim, nəsə çatdım mağazaya. Girdim, baxdım o yana, bu yana. Manikində bir köynək xoşuma gəldi. Dedim, zəhmət olmasa 10 verin. Mən bir dənə giyinim, baxım, primerka deyim daha. Nəsə satıcı gətirdi, bu köynəyi mən giyinib baxdım. Giyindim, gördüm ki, biraz sıxdı da, dardı əynimə. Dedim, zəhmət olmasa bunun bir razmer böyüyün verin daha. Satıcı dedi ki, ay uşaq, ged oradan o köynəyin bir razmer böyüyün gətir. Uşaq nəsə qaçdı oyna boyna. Gəldi, dedi ki, yox deyə, müdür, böyüyü yoxdur. Dedi ki, hə, böyüyü yoxdur da, bir razmer. Elə bir dənə bu qalıb. Dedim, hay, istəyirdim, mən bu köynəkdən alıcıydım. Alardım olsaydı. Dedilər ki, səhər gələcəkdə, ay xala. Dedim, doğrudan. Dedilər, hə, səhər gələcəkdi. Dedim, hə, yaxşı, onda səhər gələrəm. Neçədə gəlim? Dedilər, 9-da köynək buradadır. Dedim, yaxşı, oldu. Getdim. İndi gecə nə düzəməli yatmadım, köynəyin fikrinə, nə yoxlamadım, nə yemədim, içmədim ki, hə, geyib köynəyə götürəcəm də, çox xoşum gəlmişdi köynəkdən. Səhər açılan kimi tezdən durub qaçdım mağazaya. Hə, girdim, salam. Dedim, köynəyi gətirdiniz. Dedim, nə köynək? Dedim, dünən demişdiniz da, səhər tezdən köynək gətirik. Heylə demişdik. Deyirəm, hə da, yadınızdan çıxıb dünəndən mən burada primerka elədim, baxdım, geyindim. Dedilər, hə, bu köynək. Dedim, hə, gəldi, çıxdı. Dedilər ki, yox, hələ gəlməyibdi. Amma yoldadır, gələcəkdir. Dedim, hay, bəs 9-da demişdiniz. Dedi ki, yox, hələ gəlib çatmayıb da, gələr. Günortaya qədər gələr. Dedim, günortaya qədər, daha günorta mən çatmıram. Dedilər, hə, yox, saat 2-də mütləq köynək buradadır da. Dedim, onda sabah gələrəm. Hə, yaxşı, sabah gələrsən. Dedim, oldu, yaxşı, sağ olun, sabah gələrəm. Nəsə, yorğun, arğın durdum, çıxdım. Dedim ki, bilsəydim, sabah gələrdim. Nəsə, çıxdım, getdim. Səhəri günü yenə durdum, getdim. Dedim, salam. Hə, köynəkdən ötəri gəlmişəm, gətdilər, axır gətmiş olarlar da. Dedilər, yox, hələ gəlməyibdi. Dedim, bəs dünən dediniz ki, 2-də gələcəkdi. Ay bacı, biz nağıraq, indi gəlməyib da, geyib yoldan gətirək biz onu. Dedim, yox, qardaş, ona görə demirəm. Yəni, deyirdiniz, 2-də gələcəkdi. Hə, yox, gəlməyib hələ. Gəlməyib, heç nə, durdum, peşman çıxdım, getdim. Demək, bunlara sonradan başa düşürəm ki, köynək gələsi deyilmiş, heç köynəyə zakaz da verməyiblər. Prosto onlar heylə eləyirlər ki, mən çıxıb başqa dükana getməyim, bunların alacağı əllərindən çıxmasın. Amma indi ayıbdır da, bu qədər də yalançılıq olmaz. Cəmaət işin, gücün atır, vaxtını sərf eləyir. Gəlib burada 3 günlərlə köynək dalına gəlir, gedir. Olmaz ki, indi 1 manata, 2 manata baxıb sən bir qadın xeylan bu qədər alladanmasan ki, özünü onun yerinə qoy da. Deyərəm ki, ay xala, yoxdur. Düzlük gözləmək çətindir, onsuz da indiki zamanda insanlardan. Amma nə bilim, insan bir özünü onun yerinə qoyar. O alıcının yerinə qoyar özünü.